engelsiz. Hayat bir mübarizədir. Bu mübarizədə qalib olmaq üçün hər zaman çətinliklərə hazır olmalısın. O bütün əngəlləri aşaraq uğura doğru addımlamaq üçün idmanı seçdi. Fasiləsiz məşqlərin nəticəsində qazanılan qələbələr onu həyata daha da sıx bağladı. Əngəlsizin bugünkü qəhrəmanı keçmiş para-taekvandoçu Anar Hüseynovdur. 83-cü ildə mart ayında gəzişirdi, yüksək gərginlik xətt var idi. Onun dəyəği yanmışdı, yanıb yerə düşmüşdü. O demək olar ki, bir sutka yerdə qalmışdı. Mən xətti əlimə almışdım. Mən əlimə alan vaxtı onda iki qollarımı itirdim. Gözlənilməz qəza nəticəsində hər iki qolunu da itirən Anarın həyat mübarizəsi də elə bu andan başlayıb. Bakıda Dərnəgüldə yerləşən protezini mərkəzə gətirdilər. Əlilliyi olan başqa uşaqları orada rəsim keçirdilər. Ya bir sənət öyrətdilər. Orada bir müəllimə var idi. O mənə ağzımla yazmağı öyrətdi, şəkil çəkməyi öyrətdi. Sonra məktəbə getmək istədim. Məktəb problemi olurdu, qoymurdular. Bəlkə əlildir, ev şəraitində olmalıdır. Sonra gəldilər tələbə yoldaşlarından sual etdilər ki, onlar dedi ki, bizim üçün fərqi yoxdur. O adam yəni əli var və yaxud yoxdur, bizim üçün fərq etməz. Yəni eyni bizim kimi insandır. Anar Hüseynov idmanın taekvando növünü seçdi. Bu yolda qarşılaşdığı çətinliklər və aşdığı əngəllər onu həm idmanda, həm də ki, həyatda güclü idmançıya çevirdi. Rəhmətli Əvəz müəllim qarşılaşdı mənlə. O məni taekvondoya dəvət etdi. Getdim, birinci bir neçə demək olar həftə. Adamın özünü aparmağına da fikir verdim. Baxdım ki, yox, bu insan yoxdan nəsə yaratmaq fikrinə düşüb. Həqiqətən əlilləri yığır və bu əlillərin psixologiyasını elə bilir ki, elə bil, ömrü boyu bu insan əlillərdən işləyir. Hərənin özünün qaydasını döyüş növünü öyrədirdi. Yani üzərimizə əziyyət oldu. Birinci elə yarışa çıxdıq. Elə bir motivasiya verdi ki, orada mən getdim. Düzdür, qolumda qırıq var idi, travma oldu, travma aldım. Orada Avropa ikinci oldum. San Petersburgda keçirilirdi yarış 2010-cu ildə. 3 dəfə dünya, 2 dəfə Avropa ikincisi olan əngəlsiz dostumuz yaşı ilə əlaqədar olaraq idmandan uzaqlaşsa da, bu sahədə olan biliklərini gənclərlə bölüşür. Bizim gənclərimiz var ki, aprel döyüşlərində ayağını itirib və yaxud da ayaqları var düzbədən alıb travma yeriyə bilmir, onların paralimpiyaya cəlb etmək və yaxud da mənim kimi iki qolunu itirmiş və yaxud bir əlini itirmiş, çalışıram ki, idmana cəlb eləyəm. Yəni, işimiz odur, bu da bizim borcumuzu biz eləməliyik. Kim nə edirsə, insan öz-özünə eləyir. İnsan həm özünün həkimidir, həm də öz düşmənidir. Bugün bir daha şahid olduq ki, fiziki məhdudiyyətlər uğur qazanmağa, cəmiyyətə fayda verməyə, həyatda öz yerini tapmağa əngəl deyil.